Deməli, bugünkü dərsimiz Cisco avadanlıqların idarə olunması. Burada biz nələrdən danışacağıq? Deməli, biz neçə dərsdir, onsuz da başlanğıc routerin necə başlaması haqqında danışırıq. Düzdürmü? Router ilk növbədə nədən başlayır, sonra nə baş verir, hansı proseslər gedir, onlar haqqında danışırıq onsuz da. Onları bugün biraz dərindən izah eləyəcəyik və müəyyən dəyişikliklər eləyəcəyik həmin konfigurasiyalarda. Cisco iOS faylını, məsələn Cisco avadanlıqları ilə upgrade eləmək. Bu da chapter 16, əslində chapter 8-dir. Mövzu 8-ci dərsdir. Avadanlıqlarda belə deyək, əməliyyat sistemlərinin yenilənməsi, upgrade olunması olaraq haqqında, bir də lisensiya haqqında qısa məlumatımız olacaq bugünkü dərsimizdə. Routerin komponentləri, biz artıq bunları hamısı tanışdır, düzdürmü? ROM, flash yaddaş, NVRAM, yadda ROM nədir? Silinməyən yaddaş. Router açılanda ilk növbədə ROM-a baxır. Flash yaddaşda nə saxlanır? Konfigurasiya yox. Flash yaddaşda iOS saxlanır, əməliyyat sistemi. NVRAM-da konfigurasiya saxlanır. Konfig register routerin hansı sıra ilə açılmasını müəyyən edir. Bootstrap BIOS'un kompüterdə oynadığı rol, routerdə bootstrap oynayır. Post elektriki yoxluyur. ROM monitor mod routerin monitoring eləmək üçün də müəyyən testlər eləmək üçün istifadə olunan moddur, hansı ki biz onu bugün test eləyəcəyik. iOS nədir? Əməliyyat sistemi, bu flash-də yerləşən əməliyyat sistemi. RAM isə bizim hal-hazırda işlədiyimiz save olunmamış yaddaşdır da, belə deyək. Konfigurasiyalar RAM-da saxlanır. Yəni sən nəyisə konfigurasiya edirsən, NVRAM-da save eləmirsənsə, bu tür sonra planan kimi sənə elədiyin konfigurasiyalar silinəcək. Ona görə RAM-da olan informasiyanı mütləq copy running config startup config komandası ilə NVRAM-a kopyalamaq lazımdır. Bunlar router açılanda gedən proseslər. Aha. O routerin açılma sırasını burada da göstərir. Bu şeyi yadda saxlayın bu cədvəl. Bu ola bilər ki, drag drop sualı kimi düşsün imtihanda ki, məsələn, router açılanda bu proseslər hansı sıra ilə gedir? Siz sürüşdürüb yerinə qoymalı olasınız ki, bunlar məsələn, birinci ROM, sonra flash, sonra NVRAM və s. Burada nələr var? Baxın, ROM-da hansı proseslər baş verir? Post və bootstrap. Bu ROM-un təsiri ilə baş verir. Yəni, ROM-da olan yazılan konfigurasiyaya əsasən ilk növbədə post prosesi gedir, power on self test elektriki yoxdur. İkinci növbədə isə BIOS-u yükləyir, bootstrap-u yükləyir ki, yəni router hansı formada açılacaq. Və orada configuration register deyilən bir dəyər var. Biz kesin dəfə onu göstərdik də, config register yazılmışdır. Default olaraq 21.02-dir. Yəni, o default config register dəyərindən baxır, o config register dəyərinə dəyişik də ola bilər bu dəyər. Config register deyirsə ki, get əməliyyat sistemini flash-dən yüklə, gedirə flash-dən yükləyir əməliyyat sistemini. Ola bilər ki, config register desin ki, get TF-tipi serverdən yüklə. Onda flash-dən yox, get TF-tipi serverdən yükləyəcək əməliyyat sistemini. Eləcə də konfigurasiya. Əgər config register deyir ki, get RAM-dan yüklə, NVRAM-dan yükləyəcək. Desə TF-tipidən yüklə, TF-tipidən yükləyəcək. Desə ki, yükləmə heç yandan yükləməyəcək. Yəni bunun hamısı config register dəyərinə baxır. Yəni router hansı sıra ilə açılması config register dəyərinin belə deyək də, işidir. Default config register dəyəri necədir? Flash-dən iOS-u yükləyir, NVRAM-dan da konfigurasiyanı yükləyir, açılır. Bu default. Amma biz o defaultu dəyişdirməklə edə bilərik ki, flash-dən yükləməsin, məsələn, TF-tipidən yükləsin, NVRAM-dan yükləməsin, TF-tipidən yükləsin və ya NVRAM-a ümumiyyətcə baxmasın kimi komandalar verə bilərik biz routera. ROM, flash, NVRAM bunlar hamısı haqqında danışırıq günlərdə. İnterfeysləri bilirsiniz, Ethernet, Fast Ethernet bunları istifadə eləmişik. Konsolu istifadə eləmişik, serial interfeysi var bir də. Bu da routerların üzərində olan interfeysdir. 1.5 megabit sürəti var. Bunu da bugünkü konfigurasiyamızda istifadə eləyərik. Bakın, config register dəyəri default 21.02 və 16-lıq say sistemindən göstərir. 0x yadınızda, mən demişdim 0x-ı da görsəz, bu deməli 16-lıq say sistemidir. 16-lıq say sistemində 21.02 kimi görünür config register dəyəri. Sən bu config register dəyərini dəyişsən, routerin açılma sırasını dəyişə bilərsən. Yəni, burada üçüncü dəyər var, 0, 21.02-də 0. Bu routerin hansı source-dan konfigurasiyanı yükləməsini göstərir. Yəni, NVRAM-dan, yoxsa belə deyək,
RAM şeyden TFTP serverden yoksa ümumiyyətcə heç yandan yükləməsin. Burada digər dəyərlər isə dəyişdirsək biz məsələn flash-dan açılmayıb TFTP-dən IOS-u yükləməyini təmin edə bilərik. Burada mənaları da var müəyyən hissəsinin, yəni bunları özü üçün baxa bilərsiniz hansı registrdə. Amma məsələn 3-cü biti dəyişdirib 4 eləyəndə NVRAM-a baxmır. Sonra nələr var? Brick disable eləmək. İndi bu irəlidə bunlar haqqında biraz danışacağam. Config register, recovering password. Burada qayıtmayacaq yoxsa backup Cisco IOS. Keçək. Ən yaxşısı bunun konfigurasiyalarından davam edək. Biz artıq router-ı konfigurasiya eləməyi bilirik. Bir dənə router-ı qoyduq bura, bir dənə bura. İki dənə router qoşduq. Və router-ı biz demişdik serial kabellə də qoşmaq olur, düzmü? Baxaq şurə bunların üstündə serial interfeysi yoxdursa, biz bunun üstündə serial interfeysi yapışdıra bilərik. Bu NM4S, 8S bunlardan birini bu 8 dənə portdur, bu da 4 dənə. Yəni 4 dənə serial portu biz yapışdırıb bunun üstə yandıra bilərik. Yəni bunu başda məncə demişdim də sizə. Nəsə əlavə eləmək istəyirsə söndürürsüz, əlavə edirsiniz, sonra yandırırsınız. Məsələn, digər routerda da həmin prosesi edə bilərik. Söndürdük, 4 dənə serial interfeys qoyduq, yandırdıq. Və bunları biz bir-birinə serial kabellə qoşuruq. Serial kabellə qoşduq. Və bu serial kabel, kimsə demişdi burada label-lar görsənmir. Bu view bölməsində, options-da. Options bölməsində preferences var. Preferences-də baxın bu always show port labels komandası var. Bunu götürən kimi gedir, bununla quş qoyursuz gəlir. Yəni bunu evdə eləyərsiniz, sizdə də göstərəcək onu. Yəni serialla mən bunları qoşdum bir-birinə. İlk növbədə gəlin müəyyən bu lazım olan konfigurasiyalar eləyək. Deməli mən router-ı açdım. Router-dan ilk növbədə mod edib qoşulduq router-ın içərisinə. Enable, router-a host name verirəm. Hostname burada vermək olmaq təbii ki Configure Terminal Hostname R01 Enable Password Şifrəliyərik bizə Serial 1.0'dır da Interface Serial 1.0 No Shutdown deyirəm IP Address 172.16.1.1 verirəm 255.255.255.0 ilə bir IP adres verdik bura digər tərəfə də verək Slice Node edik Enable Configure Terminal Interface Serial 1.0 No Shutdown IP adres 172.16.1.2 də buna verək 255.255.255.0 Deməli bunlar arasında əlaqəni qurduq seriala IP adres verdik sonra nə eləyək biz burada mən bir dənə şey deyim sizə onun serialın bir tərəfində sadə işarəsi gəlib bir tərəfində sadə işarəsi gəlməyib serial interfeysləri konfigurasiya eləyəndə bir tərəfində clock rate yazmaq lazımdır əlmə yəni mən bu saat işarəsi olan yerdə yazmalıyam clock rate əllə göstərməliyəm ki, saniyədə neçə bit ötürmək gücünə malikdir, onu əllə göstərməliyəm. Yəni, burada sual şərəsi qoyub, burada baxa bilərsiniz, bu bitlərdən birini yazmaq. Yəni, rəniz istəyəni yaza bilməzsiniz. Clock rate, məsələn, 500 min yazım. Digər tərəfi avtomatik götürür, bir tərəfi isə gələk əllə clock rate yazarsan. Və bunun hansı tərəfinə yazmaq olduğu indi bu şəkildə saat şərəsi kimi görsənir. Amma ki, bu realda o saat şərəsi olmur da, oradan gərək siz özünüz baxasınız ona. Komanda belədir. Show Controllers Serial 1.0 1.0 Show Controllers Serial 1.0 Haqqında məlumata baxırsınız. Baxın, burada DSY göstərir. DSY V35 Clock rate əllə yazmışam 500 min. Digər tərəfə baxaq. Show Controllers Serial 1.0 Çıxıram buradan. Show Controllers Serial 1.0 Baxın, burada DTY-dir. Deməli, bunda DTY, digərində isə nə idi? DSY. DSY olan tərəfdə biz clock rate-i serialın içərisində girib əllə yazmalıyıq. Gördünüz də necə yazıq? Interface serial 1.0-ın içərisində idim, no shutdown dedim, IP adres verdim və clock rate-i əllə
seçdim hansı, hər hansı bir clock rate'in birini əlavə elədim, clock rate yazdım bura. Yazın aşağıda bu DC'nin heç nədə bir şey yazdım da. Necə? Yazılan növbə baxdırdı. Yo, belə burada şəkildə göstərirsən. Normalda yəni hər iki başa yenilir da onun. Bir tərəfi amma DC olur, bir tərəfi DT. O hansının nə olduğunu bilmək üçün gərək içinə girib show controller və interfeysi göstərəsən ki, onun haqqında məlumatları öyrənə biləsən. Nəmizə burada lazım olan DC-yə olmağıdır. Onu da bir show controller komandası ilə öyrənirik. Sonra nədən danışmaq istəyirdim mən? Config registerdən danışırdım bu serial girdarı. Config register dəyərini dəyişməklə. Normalda routerin config register dəyəri neçədir? Show version-dan biz onu görə bilirik. Baxaq, default config register 2502-dir. Və biz routerin config register dəyərini dəyişməklə onun hansı sırayla açılmasını dedik dəyişdirə bilərik. Bu nə zaman bizə lazım ola bilər? Tutaq ki, routerimizin passwordu yadımızdan çıxıb. Məsələn, enable secret nəsə belə bir password veririk və bu password yadımızdan çıxır. Show-da da görə bilmirik. Show deməli running config. Sonra görmürük, enable secret password nə qoyulub. Router-da tutaq ki, save elədik. Save necə idi? Copy running config, startup config. Düzdürmə? Startup config. Buyur. Where yazmaqda nə olmuyor? Where-lə də olar, fərq yox. W-lə olar. Ha. Prosto bir default burada ola bilər imtihanda WR keçməsin, amma bu komanda hər yerdə keçir. Copy running config, startup config, save elədim routeri. İndi mən routerdan çıxıram və routerin içərisində girmək üçün enable passwordunu yazmalıyam və passwordu bilmirəm. Bunun üçün nə eləməliyəm? Mən routeri söndürüb yandırıram. Routeri buradan söndürüb yandırıram və router açılan müddətdə control pause break düyməsini basıram klaviaturanın üstündə. Control pause break. İstəyirsiniz bunu internetdə tapaq göstərək. Control plus pause break. Və bu düymələri basırsınız klaviaturada. Bəzi klaviaturalarda pause yazılır, bəzilərində nə bilim break yazılır. Normalda normal klaviaturalarda burada olur. Pause break. Bu sağ tərəfdə görürsünüz. 3-cü 3 dənə düymə sağ tərəfdə. Control ilə pause break düyməsini basırsınız. Nokta var 100%. O notebooklarda FN ilə ola bilər ki olsun. FN düyməsi olur ya, şeydə kontrolun yanında. Orada ola bilər control FN ilə basasınız pause break-i. Orada var pause break. Çox demə bütün klaviaturalarda var yani. Ola bilməz ki olmasın. O qırılmış ola bilər, onda yerə klaviaturanı dəyişəsiz. Control pause break bastım, gördüyünüz kimi run-mon modda açıldı. Run-mon demişdik modu var ya, hər hansı troubleshooting falan eləmək üçün. Yəni, run-mon modunda açılanda biz sadə komandalar yerinə yetirə bilərik. Sual işarəsi yazıb enteri vururuq. Yəni, bizə çox 5-6 dənə komanda icazə verir. Config, boot, nə bilim, help, reset və s. TFTP download. Bu TFTP download TFTP-dən nəyisə yükləmək üçün lazım ola bilər. Hal-hazırda ehtiyac yoxdur buna. Config-dir, config-dir bizim işimiz. Biz config-də əgər 3-cü simvol dəyişib 4 eləsək, məsələn 2102-dir də, 2142 eləsək envirama baxmayacaq, düzdürmü? Biz nə edirik? Yazırıq config 2142 və enteri vurdu. Config 2142, ondan sonra reset eləyirik, reset yazırıq. Yəni reload eləsin də, sönsün təzdən yansın. Bax görə router necə açılacaq. Router envirəmin envirəmdə olan konfiqurasiyaya baxmayacaq. Çünki sıfırdan açıldı. Yes, not açıldı. Elədiyimiz save-lərin hamısı da gedir. Yox, getməyib. İndi ora gələcəm. Bax, məsələn, açıldı və no dedik, açdıq. Bax, məsələn, router heç adı yoxdur, heç nə yoxdur da, düzdür mü? Show running config edirik, running config-də enable yazmaq. Enable password istəmədi heç. Show running config deyirik, running config boşdur, heç nə yoxdur. Amma startup config-də bizim bayaqçı konfiqurasiyalarımız qalıb. Baxın, show startup config deyim. Show startup config, baxın, enable secret qalıb burada. Sonra fast ethernet seriala IP vermişdi, o qalıb burada. Amma bayaqçı show run-da yox idi bu, düzdürmü? İndi biz nə edirik? Enable parolu itirmişdik, ona görə biz belə açdıq. Biz indi enable-dan girmişik bunun içinə.
ne neyə bilərik? Yaza bilərik copy startup config running config. Bu artıq nvram-ı RAM-a köçürdürən tərsinə əməliyyat keçir. Baxın indi router-un adı dəyişəcək o dəqiqə. Destination. Baxın router-un adı oldu R01. Konfigurasiyalar köçdü bura. İndi enable passwordunu biz dəyişməliyik ki bilək də nədir enable passwordu. Configure terminal yazıram no enable secret. Parol yoxdur artıq. Yəni istəsə yenə parol qoya bilər. Enable məsələn password normalda həmişə Cisco qoyuruq ki, yaddan çıxmasın. Enable password Cisco. Enable password qoyduq. Artıq bunu save elədik. İndi nə edəcəyik? Baxın, show version. Config register 2142 göstərir. Biz bu config register dəyərində dəyişməliyik ki, router gələn dəfə açılanda environment-dan açsın da, daha sıfırdan açmasın. Yazırıq configure terminal. Komandamız config register 2102. Bunu yazdıq. Save eləyirik. WR ilə də save eləyə bilərsiniz. Right. Save elədik. Artıq biz router reload eləsək də, bizim elədiyimiz konfiqurasiyalar normal formada açılacaq routerimiz. Yəni təhlükəsizliyə nəzər edərək bunu bilən məsələn. Routerin yanında olmalıdır axı. Routerin knopkasını basıb söndürməlisiniz. Router adətən data center-də, yəni bir yerdə olur. Onun yanına gedən o çəsində bir apara da bilər. Bir də ki, mən environment-ı o şey save eləməsək əgər. Hə. Belə yapar o yadımdan çıxıb getdi də. Nota environment. Demişdi environment save eləyir. Save eləməsə onsuz da parol olmayacaq. Environment nəyə görə lazımdır? İndi biz burada sadə konfig elədik. Bir dənə interface IP vermişik, bir də ki router-un adını dəyişmişik. Biz router-ı reset də eləyə bilərik. Bütün hər şeyi silə də bilərik. Amma 2102 ya 2142 verməlisən ki, enviramı keçsin, enviramı açmasın. Bunu nəyə görə eləyirik normalda? Məsələn, konfiqurasiyalar başlamasın, saatlarla çəkə bilər. Məsələn, saatlarla iş görürsən taksi routerin üstündə, sən onu sıfırlamaq sənə lazım deyil. İstəyirsən ki, parolu açasan. Amma parolu açmaq üçün bu qaydadan istifadə edib, startup config, running config-ə köçürdüm, ondan sonra işinizi görə bilərsiniz, yəni davam edə bilərsiniz. Bu bizim işimizin bir hissəsi. Sonra bir də onu deyim ki, məsələn, bu kopyalayandan sonra gələk əllə noşatdan yazırsan interfeysin sən. Noşatdan komandası şeyləmir də, aktivləşmir təzdən kopyalayanda. Configure terminal interface serial 1.0 noşatdan işlədir. İndi belə bir şey eləyək. Bura bir server qoyaq. Serveri qoşaq routerimiza. Cross kabellə fast ethernet. Burdakı şəbəkəmiz neçə idi? 172.16.1.0/24 ilə. Burdakı şəbəkəmiz olsun 10.0.0/24 ilə belə bir şəbəkə yaradaq burada. Router fast ethernet 0.0-nə qoşulaq. Interface fast ethernet 0.0. IP adres bura verirəm 10.0.0.1. 255.255.255.0 no shutdown. Ayva. 10.0.0.10 da bu serveri verək. 10.0.0.10 255.255.255.0 default gateway 10.0.0.1. Bax görək ping gedirmi routerimiza. Ping 10.0.0.1. Fincədir, deməli düzgün nastroyk eləmişik. İndi mən nəyə eləmək istəyirəm? Burada elədiyimiz konfigurasiyaları biz yenə save eləyək environment-a. Mən bu konfigurasiyanı TFTP serverdə də saxlaya bilərəm. Bu nəyə lazım olur? Ayətən, məsələn, tutaq ki, gedirsiniz işləyən bir şəbəkədə iş görmək istəyirsiniz. Də öz şəbəkəniz nəsə yenilik eləmək istəyirsiniz, konfigurasiya dəyişirsiniz. Köhnə konfiqurasiyanı kopyalayıb saxlayırsınız gözünüzdə. Birdən gördüyünüz işdə nəsə problem olsanız, bu olsa köhnəni vurasız yerinə normal işləsin. Yəni, bu onun üçün elə istifadə eləmək olar. Baxın, deməli, biz bu serverin üstündə servislərə gəlirik. Burada TFTP var, TFTP-ni on eləyirik. Buradakı şeyləri də yığışdıraq, buradan bizə mane olmasın. TFTP serverdir bura. TFTP serverdə boşdur. Biz NVRAM-da olan konfiqurasiyanı TFTP serverə köçürdə bilərik. Bunu sən yazırdıq və copy yaxud RAM-da olan imkanı. Copy running config startup config. Bu nə idi? RAM-ı NVRAM-a köçürürdü. Biz belə də yazar bilərik. Copy running config TFTP. Bu qaydada yazanda running config-də olan konfiqurasiyanı TFTP-yə köçürtməyə çalışır.
Server tipi enter vur, ondan sonra adresini soruşur TF tipi serverin. Adresini çaydı. 10.0.0.1 10.0.0.10. Adresini soruşur. Destination file name R01 config olsun deyir. Ben de deyirəm olsun. Enter vurdum, çöçürdü bu konfigurasiyanı. Baxın indi TF tipiyə baxaq. R01 config konfigurasiyanı attı bura. Və yox, oradan götürməyəcək. Onu biz özümüz üçün saxladıq. Tutaq ki, bizim bunun konfigurasiyası silinsə, nəsə bir problem olsa, məsəl üçün belə bir şeydir, ən gözə görünən bir şey. Hostname. Məsələn, hostname-i dəyişdim də, bu görünsün deyə. Məsələn, mən tutaq ki, nəsə dəyişikliklər eləmişəm, normal işləmir. Mən bir qaytarmaq istəyirəm, əvvəlki vəziyyətlər rotoru. Yazıram bura copy, tftp, running config. Bayaq ne edin? Running config'i TFTP'ye çözdüm. Şimdi TFTP'nin running config'i. TFTP'nin running config'i çözdüm deyirəm. TFTP'nin adresini soruşur. 10.0.0.10 adresini yazdım. Və buradakı failin adını r01-config. r01-config. Bu failı. Çözdüm. Deyirəm ki, bax, bu TFTP serveri götür. Bu, get bu failı çözdüm. TFTP'ni biz danışmışdıq da nə? Gəlib dəqiq destination'a göstərəsən. Bax, bu həmin şeydir. Yəni, sən dəqiq göstərsən ki, oradan bu failı mənə göndər. Göndər, göstərdik həfsə. Adını kopyaladı, baxın, router'ın adı o dəqiqə qayıtdı yerinə. Yəni, köhnə, zboylar falan silinə bilər belə olan halda. Aydındır bunlar. Sonra nələrdən danışaq? Hə, flash-ı kopyalamaqdan danışaq. Amma məsələn, show version deyəndə biz router'ın flash-dəki əməliyyat sistemini görə bilirik. Baxın, bu əməliyyat sistemidir router'ın. Biz bu əməliyyat sistemini TFTP-də save eləyə bilərik. Məsələn, router upgrade eləmək istəyirik, nə bilim, təzə iOS yazmaq istəyirik, təzə flash yazmaq istəyirik. Router-ın flashinə təzə iOS yazmaq üçün biz ilk növbədə baxmalıyıq ki, router-ın flashində o qədər yaddaş varmı ki, biz bu iOS-u oraya yaza bilək. Baxın, məsələn, flashın ölçüsü nə qədərdir burada? Haradadır? 62, 64 MB-dır da flash ölçüsü. Demək 64 MB-dan çox biz bura yaza bilmərik iOS-u. Və yaxud sual ola bilər ki, məsələn, bunun üstündə bir dənə iOS var, bunun üstündə ikincini yazmaq, ikinci iOS-u hansı ölçüdə yazmaq var, baxırsınız bura. iOS-un ölçüsü nə qədər? 5 MB. Bu da 60 MB, 59 MB-da boş yer qalır. Demək, sən 59 MB-da ikinci flash-ı yaza bilərsin, köhnəni saxlamaqla. Əgər köhnə saxlamaqla deməsə, deməli sən neçə 64 MB flash yerləşdirə bilərsən, iOS yerləşdirə bilərsən həmin flashin içərisinə. Sonra biz nə edirik? Yazırıq copy flash tftp. Flashdə olan informasiyanı deyirəm tftp-yə yaz. Yəni bu flashin içindəki burada gördüyümüz iOS-u tftp-yə kopyalayıram. Copy flash tftp, enter. Source file name, failin adını soruşur. Failin adını elə buradan kopyalayıram. Copy, burada paste deyirəm. Enter vurduq, adresini soruşur. 10.0.0.10'a kopyala deyirəm. Enter vurdum, adı belə olsun, olsun. Başlayır flash-ı TFTP serverə kopyalamaq. Baxın görə TFTP serverə düşdü mü bu? Baxın, bu flash-də olan fail düşdü TFTP serverə. Bunu adətən dediyimiz kimi upgrade eləyəndə istifadə edirik. Router-ı, yəni sən yeniləyəndə əməliyyat sistemini. İndi bizim başqa əməliyyat sistemi yoxdur, elə buradakı əməliyyat sistemindən yenilənməyə bağlı. Buradakı əməliyyat sistemini biz router-a yazırıq. Ondan eynirik. Tutaq ki, bizim flash-də olan sistem xoşumuza gəlmir, istəyirik başqa sistem yazaq. Ondan nə yazacağıq sizcə? Copy. Nə? TFTP, aysa, flash. Copy TFTP flash. Enter vurduq, adresini soruşur. 10.0.0.10. Failin adını soruşur, elə bayaq ki, ad burada kopyada qalıb, kopyalayıram. Enter-i vurduq və overwrite soruşur, overwrite eləyim mi, yəni silim üstündəkini. Deyirəm, sil, artıq oradakı flash-ə, oradakı konfigurasiya failini flash-ə yükləmiş olduq. Və konfigurasiyalarımızı save eləyək. Belə, aydın oldu flash-ə iOS-u yükləmək, iOS-u flash-dən yükləmək, parolu reset eləmək kimi konfigurasiyalar haqqında biz danışdıq. İndi keçək, davam edək başqa mövzulara. Başqa nə var burada?
Baxın, burada dediğimiz kimi TFTP flash olanda TFTP'dan flash'a yazır, flash TFTP olanda flash'dan TFTP'ye. TFTP ile running config'i necə birləşdirir? Baxın, burada konfigurasiyalara baxın. Interface serial 00, IP adres 10.1.1.1. Serial 00'a deməli bu IP adresi verir. Interface fast ethernet 00'a bu IP adresi verir. Interface fast ethernet 01'e isə heç nə vermir. Bu router'ın üzərində olan konfigurasiyadır. Bu isə TFTP serverdə save elədiyi konfigurasiyadır. Baxaq, TFTP serverdə olan konfigurasiyaya baxaq nə edir. Interface fast ethernet 00'a IP adres verir. 172.16.1.1. Baxın, burada interface fast ethernet 00'a nə IP-si verir? 12.2.2. Burada isə 172.16.1.1 verir. Bu TFTP serverdədir. Deməli, bu adam yazsa ki, copy TFTP running config, nə baş verəcək? TFTP-ni kopyalayacaq running config-in üstünə. Yəni, fast ethernet 00'ın IP-sini dəyişdirib burada şahitliyini yazacaq. Interface serial 00 haqqında TFTP serverdə məlumat yoxdur ki, 00 haqqında heç nə yoxdur da burada. Düzdür, serial 00 burada var. Buna dəyməyəcək onda. Olan halda buna dəymir. Yəni, əgər bunun konfigurasiyasını TFTP serverdə save eləməyibsə, onu edit eləmir heç vaxt. Sonra, interface fast ethernet 01'in IP adresi yoxdur. Burada isə fast ethernet 01'in IP adresi var. Deməli, nəyini yazar? Bu IP adresi yazacaq bunun üstünə. Baxın, aşağıda göstərir. Interface serial 00. Götürüb IP adres 11.1.1. Yəni, qalıb olduğu üçün buradakı adresdir. Çünki bu TFTP-də yox idi. Interface fast ethernet 00. TFTP-dən götürüb, düzdürmü? TFTP-dəki konfigurasiyanı 192, daha doğrusu 172.16.1.1. Buradakı konfigurasiyanı. Interface fast ethernet 01 192.168.1.1. Running config-də heç nə yoxdur ki onun haqqında. Amma şeydə TFTP serverdə onun haqqında məlumat olduğuna görə onu kopyalayır. Aydın oldu, TFTP-dən nəyisə kopyalayanda hansı formada kopyalayır, onu yadda saxlamanızı istəyirəm. Tamam edək. Deməli, kopyalamağı bildik, copy komandasında nəyi haradan hara kopyalamağı haqqında danışır. Yəni, onu da bildik ki, əgər biz şeyi kopyalayırıqsa, konfigurasiyanı, no-shutdown komandasını kopyalamaq. Gələyəlindən biz no-shutdown komandasını qeyd edək. Sonra, siz onun müəyyən komandaları var ki, baxaq. Bu Linux'un komandalarına uyğun komandalardır. Baxın məsələn. Necə? Ha, yazır. Deməli, dir directory deməkdir, yəni istiqamət. Dir yazıb sual qoyuruq, o məsələn flash var. Dir flash. Bu flash'in içərisində olan informasiyanı göstərir bizə. Məsələn, router'da sən dir flash desən, istəyir router'da, istəyir switch'də dir flash yazırsansa, bu sənin flash'in içərisində olan informasiyanı göstərir. Baxın, bu həmin flash'də olan nədir? Konfigurasiya iOS faylıdır, əməliyyat sistemi. Əməliyyat sisteminin ölçüsü yazılıb burada. Bunlar isə text fayllarıdır ki, siz bunlar iOS haqqında, konfigurasiya haqqında məlumat xarakterli fayllardır, XML fayllardır. Bunlara açıb baxmaq olur. Məsələn, dir environ yazsan, directory environ. Bu environment içərisində olan informasiyanı göstərir. Adı startup config-dir, hansı ölçüdədir, 751 byte-dir, yəni nə qədər byte boşdur onu görə bilirsiniz. Və yaxud belə bir komanda var. rs startup config. Bu startup config-də olan bütün konfiqurasiyanı silir. rs silmək deməkdir. Yəni mən rs startup config eləsəm, router-dakı bütün konfiqurasiyanı siləcək. Gələk mən təzədən sıfırdan konfiqurasiya eləyəm. Ona görə mən ərəz eləmirəm indi bunu. Sonra bu directory göstərən komandalardır. Bunlar da Linux sahib komandadır. Yəni, bizə əsas lazım olanlar istifadə edəcəyimizdir. Bir də şeyin də switch-in də passwordun reset olunması var. Onda üstündə knopka basılmalıdır. Ona görə mən o real avadanlıqla işləyəndə sizə göstərəcəm. Yəni, burada şeydə paket tracer-də eləmək olmur. Yəni, passwordun reset eləmək olmur. Lisensiya məsələsi. Lisensiya şeylərdə Cisco avadanlıqlarında həm data üçün, həm VoIP üçün, həm security üçün ayrı-ayrı lisensiyaları var. MPLS dediyimiz MPLS ATM şəbəkələri. Bu MPLS ATM nədir? Bunlar haqqında biz WAN-da keçəcəyik, onsuz da sadəcə qısa məlumat verim ki, MPLS böyük bir belə deyək də şəbəkədir ki,
müxtəlif yerlərdə olan ofislərimizi bir-birindən birləşdirə bilər. Məsələn, bizim tutaq ki, fərqli şəhərlərdə ofislərimiz var və buradan ora kabel çəkmək bağa başa gələ bilər. Buna MPLS xidməti göstərən şirkətlər ola bilər ki, məsələn, bu şəhərdə olan hansısa ATS-ə biz qoşularıq onların MPLS şəbəkəsinə və tutaq ki, Bakıda qoşulduq, Gəncədə MPLS-dən çıxardıq bizə başqa bir port verə bilər, birbaşa bizim buradakı ofisimizi orayla birləşdirə bilərlər. Bu MPLS şəbəkəsi. Yəni, bunlar üçün xüsusi lisenziyalar var Cisco'da ki, bunları istifadə edirsinizsə, mütləq lisenziyalarını alınmalıdır. Unified Communication, bu VoIP və yaxud IP telefoniya deyirik buna. Bunun da konfigurasiya şeyləri var, lisenziyaları olmalıdır ki, məsələn, siz bir avadanlığı alanda tutaq ki, hər hansı bir router alırsınız, üzərində Unified Communication, belə deyək də, IP telefoniyanı dəstəkləyən protokollar var və siz orada telefon konfigurasiya eləmək, sizə 30 dənə telefon konfigurasiya eləmək icazə verir. Yəni, 30 dənə nömrə konfigurasiya elə bilirsiniz üstündə. Əgər istəsəz 40 dənə, 50 dənə konfigurasiya eləmək, artıq onların hər birinə görə əlavə lisenziya ödənişi olmalıdır. Və security üçün Cisco IOS, Firewall, VPN üçün də ayrıca lisenziyalar var ki, bunlar da yəni hər birini istifadə eləmək istəyirsinizsə, yəni bir aylıq trial free müddət verir, ondan sonraki istifadə müddətini mütləq ödənişi olunub, yəni lisenziya alınmalıdır Cisco-dan. Lisenziya komandaları ilə baxmaq üçün Show License, Show License Future, Show License UD, Show Version-da biz router haqqında məlumatları görürük. Və əgər lisenziyanı bizə link kimi göndəriblərsə license install url komandasını yaza bilərik ki birbaşa license install url yazıb və onların göndərdiyi linki yazırıq internetə qoşulur şəkildə gedib həmin linkdən lisenziyanı yükləyir bizim lazım olan routera. Belə bu qədər, mən bu videonu dayandırım, davam edəcəm birazdan.